Qarabağ Azadlıq Təşkilatının təşəbbüsü ilə Qarabağın azadlığına gedən yol şəhidlikdən keçir adlı dəyirmi masa keçirilib. Beynəlxalq Mətbuat Mərkəzində keçirilən tədbirdə Qarabağ Azadlıq Təşkilatının üzvləri, partiya və təşkilat rəhbərləri, ölkənin tanınmış ziyalıları və media mənsubları, Qarabağ qaziləri və şəhid ailələri iştirak ediblər. Tədbiri açan Qarabağ Azadlıq Təşkilatının sədri Akif Nağı bildirib ki, 20 yanvar mübarizə və əzm gününün növbəti il dönümündə 100 minlərlə soydaşımızın vətən və torpaq naminə fədakarlığı ölkə səviyyəsində böyük qürur hissi ilə yad olunur. 20 yanvar faciəsinin tarixinə nəzər salan Akif Nağı Azərbaycan xalqının öz qanı bahasına imperiya əsarətinə son qoyduğunu deyib. Bu böyük qələbəni Azərbaycan tarixinin ən şərəfli səhifəsi adlandırıb. Qarabağ Azadlıq Təşkilatının sədri əlavə edib ki, ərazi bütövlüyümüzün bərpası, Qarabağın işğaldan azad edilməsi, düşmən üzərində son və tam qələbənin əldə olunması üçün Azərbaycan xalqı bir daha ayağa qalxmalı və kütləvi şəhidlik nümunəsi göstərməlidir. Daha sonra tədbirdə çıxış edən Azərbaycan İslam Partiyasının sədri əvəzi Ruhani Alim Hacı İlham Əliyev bildirib ki, 20 yanvar faciəsi əzəmətlə yad olunmalıdır. AİP-in sədrəvəzi qeyd edib ki, insan öz canını nə qədər çox sevsə də azadlıq məhfumu qarşısında canını fəda etməyə hazır olur. Hacı İlham Əliyev fikirlərini Qurani Kərimdən olan ayə ilə davam etdirib. Allah yolunda canından keçənlərə ölü demir, onlar ölməyiblər. Bəl əhya, bəlkə diridirlər, Allah-u Teala yanında sağdırlar, yaşayırlar, həyat davam edir və həqiqi mənada olan həyat onlar üçündür ki, Allah-u Teala nəzərdə tutur. Bir insan öz həyatı üçün, həyatı təhlükəyə düşəndə ehtiyatlanır, nə qədər irəli geçsə də, amma elə ki, həyat təhlükəyə düşəndə gözün ehtiyatlanır və mümkündür yolunu deyişə, başqa istiqamət tuta. Amma Allah-u Teala bunu məhz elə, həmin o məqamı müjdəliyir, ona ki, sən ki, həyatın əldən gedməsi üçün ehtiyatlanırsan, ehtiyat eləməklə. Həqiqi həyat əgər bu yolu davam eləsən, elə sənin olacaq. Sən həqiqi həyat sahibi olacaqsən. AİP-in sədri əvəzi əlavə edib ki, Allah insan üçün daha geniş qapı açır ki, o təkcə özünün deyil, ətrafdakıların azadlığı üçün də mübarizə apara bilsin və lazım gələrsə dünya həyatına son qoymağı bacarsın. Allah bu cür fədakar insanları əbədi həyatla müjdələyir. Çıxışını davam etdirən Ruhani Alim 20 yanvar gününün fəxarət hissi ilə anılmasının vacibliyini dilə gətirib. İnsanın daima açıq düşüncə ilə yaşamasının və ətrafdakılar üçün fədakarlıq nümayiş etdirməsinin vacibliyini vurğulayıb. İslamın təlimatıdır ki, insanı bu cürünə yetirir, bu cürünə tərbiyə eləyir ki, insan fədakar olmalıdır. Məqam gəlib çatanda insan öz ətrafını düşünməlidir. Özünü yox, təkcə özü üçün yaşamamalıdır insan. Əgər ətrafındakilər üçün çalışsın, o haldadır ki, özün də əbədi həyata qovuşa bilərsə və bizim bu şəhidlərimiz 20 yanvar ilk növbədə və ondan sonra gələn Qarabağ şəhidlərimiz bu istiqamətdə hərəkət ediblər ki, bu günləri fəxarət hissi ilə bütün insanlar demək olar ki, yad edirlər, insanlar onların məzarı üstə gedirlər, onların anırlar, onlar üçün fatihələr, dualar edirlər və öz gələcəyini, gələcək övladları üçün onların getdiyi yolu arzulayırlar. Daha sonra dəyirmi masada söz alan Beynəlxalq Diaspor Mərkəzinin sədri İsmail Ağayev, 20 yanvar cəmiyyətinin idarə heyətinin üzvü Vali Hüseynov və digər qonaqlar mövzu ətrafında çıxışlar edərək mühüm məqamlara toxunublar. Çıxışçılar bildiriblər ki, İmam Hüseyn əleyhissalam məktəbinə, Şah İsmail Cavadxan nümunələrinə, Qarabağ və 20 yanvar şəhidlərinin qəhrəmanlıq salnamələrinə söykənərək torpaqların azadlığı uğrunda müqəddəs savaşa başlamalı və qalib gəlməliyik. Tədbir Qarabağ Azadlıq Təşkilatı və Dəyirmi Masa iştirakçılarının hazırladığı bəyanatın oxunması ilə yekunlaşıb. Müşfiq Tofiqoğlu, Əqdəm Qasımov, İslamın Səsi.